Göycayda Noyabrın 11-i və 12-sində keçiriləcək nar bayramına hazırlıq işləri demək olar ki, başa çatmaq üzrədir. Qeyd etdim ki, 2006-cı ildən etibarən ənənəvi olaraq Göycay rayonunda nar festivalları keçirilir və 2019-cu ildən isə müəyyən səbəblərdən ölkədə həm koronavirus infeksiyasının yayılması səbəbindən, eyni zamanda 2-ci Qarabağ müharibəsinin başlaması səbəbindən bayram tədbirləri 4 ilə yaxın idi ki, təxirə salınırdı. Bu ildən isə artıq bayram tədbirlərinin keçirilməsi start verilib. Bayramda Göyçaylılarla yanaşı, dövlət və hökumət nümayəndələri eyni zamanda Azərbaycandakı xarici qonaqlarda iştirak edirlər. Bayramın keçirilməsi üçün rayon icra hakimiyyəti başçısının sərəncamı ilə təşkilat komitəsi yaradılıb və bayrama hazırlıq işlərinə başlanılıb. Göyçay rayon icra hakimiyyətinin xüsusi tədbirlər planına əsasən, həyata keçirilən səliqə-səhman, quruculuq, abaddlıq işləri şəhərin küçələrini, park və xiyabanlarını əhatə edir. Bu bayram öz zənginliyi və möhtəşəmliyi ilə fərqlənəcək. Bayram tədbirində nara həsr olunan musiqi nömrələri, müxtəlif müsabiqələr, nar yarmarkası, rəngarəng sərgiçilər, milli folklorumuzun zəngin nümunələri, Azərbaycan mətbəxi və nar məhsullarının bütün nümunələri bayram iştirakçılarının zövqünə oxşayacaq. Artıq nar bayramı bir ənənə halını alıb. Bir çox diplomatik korpusların nazirliklərin nümayəndələri, millət vəkilləri, qonşu rayonlardan gələn qonaqlar bayram mərasimlərinin sevinclərini rayon sakinləri ilə birlikdə yaşayacaqlar. Bayramda gözlənilir nar narla bağlı sərgilərin, maraqlı sərgilərin təşkili olacaq. Hər il olduğu kimi nar məhsulu ilə bağlı maraqlı müsabiqələr keçiriləcək və eyni zamanda nar satışı yarmarkası təşkil olunub ki, əhalimiz öz nar bağlarından əldə etdikləri məhsullarını nar satışı yarmarkasında satış etməklə onların büdcəsinə yardım olunacaq. Aqil Əsədov, bu gün informasiya proqramı üçün